Salam dostlar. Qətibə xanımdan sizə Lənkəranda bir şəkil çəkdirmişdim, təqdim eləmişdim. Qətibə xanım bizə çox ürək qızdırmışdı, etibar etmişdi, öz sağlığını bizə əmanət etmişdi və dünənləri Qətibə xanıma əməliyyatdan sonraki yırtıq diaqnozu ilə əməliyyat edirik, laparoskopik, bu gün Allah qoysa evinə yola salırıq. Demək, xəstəmiz daha öncə açıq üsulla xolistektomiya əməliyyatı olunmuşdu. Yəni, sağ tərəfli subkostal kəsiklə buna koxer kəsiyi deyilir. Əməliyyat olunmuşdu, öd kisəsi əməliyyatı. Neçə il bundan qabaq olmuşdunuz? 7 il. 7 il bundan qabaq əməliyyat olmuşdu. Yırtıq nə vaxtı var idi? 3 ildən sonra. 3 ildən sonra yırtıq yaranır. Yəni, 3-4 illik ki, artıq yırtığı var idi və getdikcə böyüdüyü üçün bizə müraciət eləmişdi. Qətibə xanıma, onun qohum əqrəbələri bir neçə həkim təklif eləmələrinə baxmayaraq, o məni seçmişdi özü. Ona görə ona yüksək səviyyədə bir əməliyyat eləmişik. Keçmiş olsun. Buradan sizə çox sağ ol deyirəm. Nə minnətdaram. Nə sözünüz varsa deyin. Bax, qohumlarınız da baxacaq. Çox sağ olun. Əziyyət verirəm sizə, üzürlü sayın. Keçmiş olsun. Ev yoxdur. Bax, ürəyimdə nə qədər belə yaxşı arzular var. Hamısını sizə arzulayıram. Çox sağ olun. Keçmiş olsun. Sağ olun, çox sağ olun. Sağ olun. Əməliyyatda laparoskopik etdiyimiz üçün artıq Qətibə xanım bu günləri inşallah evə gedəcək bir vəziyyətdədir. Keçmiş olsun. Sağ olun. Sağ olun. Var olasınız. Sağ olun. Setka tikmişəm. Bax, bu boyda beləsində buranı tamam. O setkanın yuxarı tərəfdən qabırğanın qövsünə tikmişəm bir qismini. Həmçinin diafraqmaya. O nəfəs aldıqca, dərin nəfəs aldıqca batacaq sizə. Bu bir neçə gün olacaq. Yavaş-yavaş keçəcək. Narahat olmayın. Dərin nəfəs alanda sizi narahat edəcək. Çünki sümüyə bir-iki dənə iynə vurmuşam orada. Yəni o setkanın sümüyə tikmişəm içəridə. Yaxşı. Onlar keçib gedəcək, narahat olmayacaq. Keçmiş olsun. İndi otaqda yenə görüşəcək. Qidalanma pəhrizi falan sizə deyəcəm. Yaxşı. Onlara əməl edin. Allah qoysa bu işdən tamamilə qurtarmış olacaqsınız.